sonuçta yazdı. Gençlerde çok sonlara görüşebilir ama değildi ki. Tamam, saklarsınız bir şey. Tamam, ben şöyle bir uçurak. Yani şimdi din bu arasında o kadar hassas bir mevzudur ki. Bu sünni şeye sürekli karıştırırlar. Alem durumlar, büyük üçkası bu kenar marallar var da. Yani burada İslam'ı daxilden zayıflatmak için bu en güzel vasitelerden biridir. Vahabi, sünni, şiriye, zeydi, ələbi, vesaire. Yani burada esas maksat olur ki, umumi bir mövqeden çıkış edilir. Durup ki, mesela kimlerin ise kızılandırma niyetini ne olur? Bu hassas mı? Yani o biraz dertli yani, ama ben deyirdim ki, ben ona başka cür yanaşardım. Mesela için deyirəm ha, hərfi mənada başa düşmüyüm. Mən tutaq ki, Şia aliminin yanına geçsəydim, sünni mövqeyindən onu araşdırardım. Onun cavab verə bilməyəcəyi mövqeylərdən ondan çıxardım, təzadda alınsın. Şia, sünninin yanına gedəndə Şia mövqeyindən çıxardım ki, filan filan şeylər axı deyirlər, belə deyil. Və ya tutaq ki, Vahabinin yanına gedəndə onların əks mövqeyinə çıxırsan ki, bəs sən belədir, belədir. Yəni onda artıq insanlar ki, hansısa təriqətdən olub o birsiləri bəyənmir, o ucu öz sualına cavab tapacaqdır. Axı, istərsən ona hansı öz argumenti var, deyəcək, mən ona görə beləyəm ki, belədir. Sizin sualınızın cavabı oldu ki, çox gözəl məsələyə toxundunuz, Latin bəzi. Bəli, təvatür hədisi ilə bir şey var. Təvatür o deməkdir ki, bunu sünni də qəbul edir, şiə də qəbul edir, vahabi də qəbul edir. Yəni, təvatür olan hədislərə əsasını və Quran sünnidir. Yəni, o görə özü necə deyil, əsaslandırır ki, mən buyam, ya mən bu deyiləm. Sonra bir biz onu əvəz eləyərsiniz, Kənan Əloğlu'nu, onun da şəkili düşsün. İnşallah. Sonra dini mövzu razılaşdı, hamımız razılaşdı. Ama dediğim şekilde de təzadda olsun. Dini mənalı bir mövqeyi tərifləmək olsun. Sonra başka neler? Bir de o tərəfdən qəzetlərdə texniki səhvlər olur. Bak, məsəl üçün 6-cı sayt nömrədə qəzetdə. Tanışlıq elanında 2 sütun, bir de 3-cü sütunun 4 dənə paragrafı təşrat düşür. Ola bilər, o kompüterə birbaşa yüklənir, sonra redaktə olur. Orada da minə yaxın elan olur, ona görə tapmaq olmur. Adı üstündə də onu, tədbirdir. Bəli, bəli. Amma bu da böyük bir uğurdur ki, ilk dəfə bir oxucumuzdur ki, tədbirdə tanışlıq səhifəsini müzakirə edir, müsbət baxımdan. Yəni bu da bir uğurdur. Sonra xanımlardan istəyirəm ki, fikirlərini bildirsinlər. Nədən narazıdırlar və nə istərdir? Sözler. Yani şiirde işlenebilecek sözler değil mi? Şu an Azerbaycan'da değil mi? Yok olmasın da, yani geniş sözler de var. Ha. Onu da siz belirleyin de. Yok, yine de zekabızı işe salıp nasıl yazın? İster istemez yazıyor be. Mesela o diyor, bak şimdi orada aslar var da. Şehirde hamuzun şeyleri yakışıdır. Yakışı ve daha yakışısı var. Və onların içində indi görək o as deyilən adamlar necə yazacaq o tsunami sözündən şeyi. O məsələ budur, rəqabət budur. Güclü adamlar gör, güclü yazarlar qələmlə inanır, görək o tsunamini necə istifadə edəcək. Heca baxımından da çətin istifadə eləmək, fikir baxımından. Qardaşımız inşallah olur. Yəni, inanıram ki, yaradacaq. İnşallah. Bir də ki, Novxan Ümidin gözəl şeyləri, öyle çox böyle gözəl şeyləri. Əvvəllər kapıcı məqalələrini çox yerləyirdi. Elərsiz sıxırdı, az rastlandır. Ya bir səhv olur, birdir, yarımdır. Daha çox yazamamadır. Axı yazan yoxdur, məsələn, eyni adamdır. Gəlir, verir, gedir, eyni adamlar.